Cinayət məsuliyyətinə cəlb olunanların cəmiyyətdən təcrid olunmasının qarşısının alınması məqsədi ilə ölkədə cəzalar yüngülləşdirilir. Prezident İlham Əliyevin imzaladığı amnistiya aktları və əfv sərəncamları bu şəxslərin cəmiyyətə qazandırılması məqsədi daşıyır. Ombudsman Elmira Süleymanova hüquq bərabərliyinin təmin olunmasında və təşviqində Milli İnsan Hüquqları Təsisatlarının rolu mövzusunda keçirilən ombudsmanların 15-ci Bakı Beynəlxalq Konfransının plenar iclasında belə dedi. Bildirdi ki, Milli Preventiv Qrup ölkə daxilindəki 240 təcrid olunma müəssisəsində mütəmadi olaraq monitorinqlər aparır. Azərbaycan yeganə bir ölkədir ki, burada qısa müddətdə həm 11 amnistiya aktı, həm də 64 əfv sərəncamı imzalanmışdı və sonuncu əfvlə bağlı siz bunun şahidi oldunuz. Ən böyük rəqəm 634 nəfər əfv oldu. Bunların 72-sini ombudsman təqdim etmişdi və ümumiyyətlə biz hər ayın sonunda, hər ayın son günündə mütləq şəkildə əfv komissiyasına müəyyən bir siyahlar təqdim edirik. Dünyada qaçqın və məcburi köçkünlərin üzləşdiyi problemlərə diqqət çəkən BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığının Cənubi Qafqazdakı müşaviri Vladimir Şkolnikov bildirdi ki, Azərbaycan bu sahədə irəlidə olan ölkələr siyahısındadır. Qaçqın və məcburi köçkünlərin probleminə hər zaman qayğı ilə yanaşılmalıdır. Bu insanların özlərini cəmiyyətə lazımsız hiss etmələrinə imkan vermək olmaz. Azərbaycan elə bir ölkədir ki, belə insanlara böyük diqqət ayrılır. Bu sahəyə böyük vəsaitlər sərf olunur. Üçüncü dünya ölkələrindən olan qaçqınlara da böyük diqqət ayrılmalıdır. Nəzərə almaq lazımdır ki, o insanlar bəzi səbəblərə görə öz ölkələrinə qayıda bilmirlər. O insanların probleminə anlayışla yanaşılmalıdır. Ombudsmanların 15-ci Bakı Beynəlxalq Konferansında əhalinin həssas qruplarının sosial müdafiəsi, hüquq bərabərliyi prinsipinin həyata keçirilməsində ədliyyət təsisatlarının rolu, qaçqın və məcburi köçkünlərin hüquqlarının müdafiəsi, insan hüquqlarının müdafiəsi sahəsində polis orqanlarının fəaliyyəti kimi mövzular müzakirə olunur. Panel müzakirələrində ondan çox ölkənin ombudsmanı, Azərbaycanda fəaliyyət göstərən beynəlxalq təşkilatların və diplomatik korpusların nümayəndələri iştirak edir. 2 gün davam edəcək tədbirin yekununda Ombudsmanların birgə bəyannaməsinin qəbul ediləcəyi bildirilir. Səid Babazadə, Cavid Qədirov, CBC.